Mən buradan üzümü tuturam Azərbaycan xalqına. Analardan, bacılardan, qardaşlardan, imkanlı şəxslərdən Azərbaycan xalqına xahiş edirəm ki, mənim əməliyyatıma köməklə eləsin. Kanalımıza müraciət edən Şamaxı rayon Dağbağırlı kənd sakini Cabar Abdurrahimov deyir ki, o anadan gəlmə ürək qüsurlu dünyaya gəlib. Cabar 3 aydır vəziyyətinin pisləşdiyini və tez bir zamanda əməliyyat edilərək ürək köçürülməlidir ona. Lakin bu əməliyyat üçün 200 min manat pul lazımdır. Onun isə bunun üçün heç bir maddi imkanı yoxdur. Cabar Azərbaycanın xeyrxah və imkanlı şəxslərinə və ölkə rəhbərliyinə müraciət edərək onun əməliyyatına köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən eşidək. Şamaxı rayonunun Dağbağlı kənd sakini. Mən anadan gəlmə ürək qüsurundan əziyyət çəkirəm. 3 aydır ki vəziyyətim ağırlaşıb. Ağrıdan necədən gündüz yata bilmirəm. Vəziyyətim çox pisdir. Mən Azərbaycanda bütün xəstəxanalarda olmuşam. Orada mən həkimlər əməliyyat deyirlər. Belarusiyada. Mənim ürək çürtməsinə ağrıcan çürtməsi lazımdır. Onun da qiyməti 200 mindir. Mən buradan üzümü tuturam Azərbaycan xalqına. Analardan, bacılardan, qardaşlardan, imkanlı şəxslərdən Azərbaycan xalqına xahiş edirəm ki, mənim əməliyyatıma köməklik eləsin. Mən buradan üzümü tuturam Azərbaycan Respublikasının prinsi Canım İlhaməliyevə, vitse-prinsi Mehriban xanıma. Xahiş edirəm ki, mənim əməliyyatıma köməklik eləsin. Mən buradan Azərbaycan xalqına xahiş edirəm. Mənim əməliyyatıma köməklik eləsin.